Müvafiq icazələri olmadan qanunsuz olaraq ovedən və balıqçılıqla məşğul olan şəxslərə qarşı Daxili İşlər Nazirliyi Su Nəqliyyatında Polis İdarəsinin əməkdaşları tərəfindən profilaktik tədbirlər davam etdirilir. Belə ki, Qazax rayonunda idarənin inzibati ərazisindən daxil olan Qarayazı Dövlət Təbiət Qorğunda həyata keçirilən tədbir zamanı elektrik avadanlıqları ilə qanunsuz olaraq balıq ovlayan rayon sakini Kərəm Mansurov saxlanılıb. Araşdırma zamanı həmin şəxsin balıqçılıqla məşğul olması üçün heç bir icazəsinin olmadığı məlum olub. Kərəm Mansurovla aparılan profilaktik söhbət zamanı ona elektrik avadanlıqları ilə balıq tutmanın təhlükəli olduğu və bu halın suda yaşayan canlıların kütləvi məhvinə səbəb olduğu izah edilib. Gəldiniz buradan çıxanda, polis əməkdaşları tərəfindən saxlanmışsınız. Balıq tutmağa nə ilə girmişdiniz? Balığı neyle ovladınız? Tokla. Ve tok aparatı neylediniz? Su nəqliyyatında polis idarəsinin əməkdaşları tərəfindən dəfələrlə edilən xəbərdarlıqlara baxmayaraq, brakonyerliklə məşğul olan şəxslərə qarşı daha bir tədbir Qaradağ rayonu sahil qəsəbəsində həyata keçirilib. Həmin ünvanda qanunsuz olaraq dənizdə tor quraraq balıq ovlayan paytaxt sakinləri Nəriman Abdullayev və Ziyafət Məcidov saxlanılıblar. Baxış zamanı həmin şəxslərdən qanunsuz balıq ovu ilə məşğul olan zaman istifadə etdikləri qayıq, tor, balıq ovlama alətləri və qanunsuz olaraq tutduqları müxtəlif növ balıq aşkar olunaraq götürülüb. Sorğu zamanı bu şəxslərin heç birinin balıq ovlama biletinin olmadığı məlum olub. Qanunsuz balıq ovu eləmişəm, sahil qəsəbəsindən tutmuşam. Sahil qəsəbəsindən ovlamışsınız bu balıqları? Evet. Nə ilə ovlamışsınız bu balıqları? Torla. Torla ovlamışsınız? Evet. Balıq ovlama biletiniz vardır mı? Hayır, yok. Balıq ovlama bileti olmadan balıq ovlamanın qadağan olduğunu, yəni bunun cinayet olduğunu bilirdiniz mi? Bilirdim. Qeyd edək ki, su nəqliyyatında polis idarəsinin əməkdaşları tərəfindən balıqçılıqla məşğul olan şəxslərlə mütəmadi olaraq profilaktik söhbətlər aparılır. Həmin şəxslərin diqqətinə çatdırılır ki, asan xidmət mərkəzlərində dövlət rüsumu ödəməklə kvotalar əldə edərək müəyyən edilən çəkidə və qaydalarda balıq tutmaqla məşğul olmaq mümkündür. Dənizdə və su hövzələrində tor qurmaq və elektrik avadanlıqlarından istifadə etməklə balıq tutmaq isə qanunla qəti qadağan olunub. Həmçinin idarənin inzibati ərazisində daxil olan Qızılağac Dövlət Qoruğu, Abşeron, Ağgöl, Şirvan Milli Parklarında qanunsuz olaraq ovçuluqla məşğul olan, adı qırmızı kitaba düşən quşları ovlayan şəxslərə qarşı da mübarizə tədbirləri davam etdirilir. Həmin şəxslərə xəbərdarlıq edilir ki, qeyri-qanuni balıqçılıq və ovçuluq fəaliyyəti ilə məşğul olan qanunsuz ov alətlərindən istifadə edən şəxslərə qarşı cinayət və inzibati xətalar məcəllələrində nəzərdə tutulan qaydada cəza, eləcə də cərimələr tətbiq ediləcək. Su nəqliyyatında polis idarəsinin əməkdaşları tərəfindən həmçinin qanun pozuntusuna yol verərək, Xəzər dənizinin dibi ilə çəkilən dəmir boru kəmərləri və müxtəlif təyinatlı naqilləri kəsib satışını təşkil edən şəxslərə qarşı da mübarizə, eləcə də əməliyyat tədbirləri mütəmadi olaraq qətiyyətlə davam etdirilir. Sonda vətəndaşlardan Xəzər dənizində, su hövzələrində və adları sadalanan qoruqlarda, eləcə də milli parklarda hər hansı bir qanun pozuntusu ilə rastlaşdıqları halda su nəqliyyatında polis idarəsinin 012-433-38-12 və 012-433-38-02 nömrələrinə zəng edərək məlumat vermələri xahiş edilir.